Vətən arzuların qanad açıb uçduğu məkandır. Vətən şərəfdir, namusdur. Könül dünyasında yüksələn inamdır. Minillik kök salmış xalqdır, anadır. Onun timsalında candır. Vətən sevgisi ən müqəddəs duyğudur. Vətən sevgisi bütün sevgilərdən ucadır. 1990-cı ilin 20 yanvar faciəsi bunu bir daha sübut etdi. Uzun illərin müstəmləkçiliyinə yox deyən, azadlığına qovuşmaq üçün ayağa qalxan xalqı beşikdə boğmaq məqsədilə yırtıcı pəncəsini Azərbaycana uzadan işğalçı hakimiyyəti önündə milli kimliyini və vətəni üçün canından keçməyi bacaran xalq gördü. Yanvar faciəsi ümumxalq hüznü olmaqla yanaşı, həm də Azərbaycan xalqının iradəsinin sarsılmazlığını, mətinliyini göstərdi. Sovet ordusunun amansızlığına və qəddarlığına Bakıda fövqəladə vəziyyət tətbiq edilməsinə baxmayaraq, Azərbaycan xalqı yanvarın 22-sində paytaxtın Azadlıq meydanında 20 yanvar şəhidlərinin dəfni ilə əlaqədar matəm yürüyüşü keçirtir. Şəhidlər xiyabanda dəfn mərasimində 2 milyona yaxın insan iştirak edib. Faciədən dərhal sonra 1992 ilin yanvarın 21-də Ümumilli Heydər Əliyev ailə üzvləri ilə birlikdə Azərbaycanın Moskovadakı daimi nümayəndəliyinə gələrək doğma xalqı ilə həmrəy olduğunu nümayiş etdirib. SSR rəhbərliyini törətdiyi bu qanlı əməliyyata kəskin etirazını bildirib və həmin əməliyyata rəhbərlik edənləri ifşa edib. Yarımçı qalmış arzular gözü yaşlı insanlar və bir daha olmayacaq bir tarixdir. Bilirsiniz, əslində tarix sözlə yox, qanla yazılır. Həm də şəhid qanı ilə. Şəhid 5 yaşdan ibarət deyil, şəhid cəsarət mərdlikdən ibarətdir. Qatil gülləsinə qurban gedərkən gözünü sabaha dikdi şəhidlər. Üç rəngli bayrağı öz qanları ilə vətən göylərinə çəkdi şəhidlər. Vətən, görünüz gözəl kəlmədir, amma bizim bütün vətənimizə göz dikdilər. O qanlı şənbə günü heç yadlardan çıxmır. Amma biz həmin gün dünyada olmamışıq. Amma buna baxmayaraq eşitdiklərimiz düşmən nifrətimizi artırmağa kifayət edər. Şəhidlər. Şəhidlər verən vətən başını uca tutar. Şəhidlər verən millət hər arzusunu çatar. Şəhidlər gözəl yerdə, cənnətdə rahat yatar. Şəhidlər el obaya yol göstərən mayaqdır. Şəhidlər zülmətlərə nur çiləyən çıraqdır. Şəhidlər, siz ölümdən, siz qandan qorxmadınız. Şəhidlər, çətin anda siz candan qorxmadınız. Şəhidlər, qəlbimizdə qərar tutub adınız. Şəhidlər deyiləndə dal da daş da ağlayır. Şəhidlər deyiləndə sellər sular çağlayır. Şəhidlər ana yurdun qururu iftiharı, şəhidlər qorudunuz hər an namusu arı, şəhidlər insanların ucası bəxtiyarı, şəhidlər qalxan yerə qalxa bilməz hər yetən, şəhidlər doğulub ki, yaşasın ana və... Hər günəş kimi nur çiləyir hər zaman, şəhidlər gedən yolu bağlaya bilməz tufan. Şəhidlər ak yolunda canını verdi qurban, şəhidlər zirvələrə yüksətdilər bayrağı. Şəhidlər yatan yer ocağa pirə dönər, şəhidlər xiyabana uzaqlardan görünər, şəhidlər anılan yer qərənfilə bürünər, şəhidlər ölmür heç vaxt, şəhidlər yaşayırlar. İnsan insan olur öz hünəri ilə. Millət millət olur xeyri şəri ilə, torpağın bağrına cəsədləri ilə, azadlıq tumunu əkdi şəhidlər. Xalqımız qəhrəman xalqdır, millətimiz də özünü müdafiə etməyə qadir millətdir, qarşınızda qürurla durmuşuq. Düşmənin lazımı cavabını vermişik, rahat uyuyun şəhidlər. Əgər şəhid varsa, demək vətən var, şəhidlər dünyada ən böyük haqdır. Ölümdən qorxmayın, siz ey oğullar, ruhlar bu torpağı qoruyacaqdır. Nə yaxşı dünyada müqəddəs vətən, nə yaxşı müqəddəs an yerimiz var. Yox, yox, acımıram bu ölməmən, namuslu oğullar, şəhid doğurlar.